Ötən həftə ərzində dünyada 4,5 milyondan çox insan koronavirusa yoluxub. 8,5 mindən çox şəxs isə vəfat edib. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına əsasən yeni yoluxma halları əvvəlki günlərlə müqayisədə 18%, ölüm faktları isə 3% artıb. Ən çox yoluxma halları Şərqi Aralıq dənizi bölgəsində, Avropa və Cənub-Şərqi Asiyada ən çox ölüm sayı Amerika Birləşmiş Ştatlarında qeydə alınıb. Sonrakı yerləri Braziliya, Çin, Rusiya və İtaliya tutur. Vaksin istehsalı ilə tanınan Pfizer şirkətinin baş direktoru Albert Bourla dünyada koronavirusun 4-cü dalğasının artıq başladığını deyib. O, peyvəndin 4-cü dozasını hamının qəbul etmədiyini və omikron ştammının yayılmağa davam etdiyini bildirib. Avstraliya ölkəyə gələn turistlər üçün qüvvədə olan bəzi koronavirus məhdudiyyətlərini ləğv eləyib. Səyahət edənlərin artıq COVID-19 ilə bağlı rəqəmsal sərnişin bəyannaməsini doldurmağa ehtiyacı yoxdur. Eyni zamanda Avstraliyaya dəniz yolu ilə gələnlər də bəyannamə doldurmaqdan azaddılar. Bəs ölkəmizdə koronavirusla bağlı vəziyyət necədir? Koronavirus pandemiyası bitməyib. Birinci insanlar onu nəzərdə tutmalıdır. Sadəcə olaraq karantin qaydaları xeyli yumşaldılıb, sanki pandemiya arxa plana keçib. Amma istənilən epidemioloji vəziyyət pisləşərsə, karantin tədbirlərinin aktuallaşması, sərtləşdirilməsi daha doğrusu aktuallıq kəsb eləyə bilər, sərtləşə bilər. Bu epidemioloji vəziyyətdən asılıdır və omikron heç də mutasiya edən sonuncu ştam deyil. Bu proses davam edir mutasiya. Sadəcə indiki mutagen formalar çox zəifdir, amma onların da istənilən halda özünü daha agresiv aparma şansı qalır. Nə qədər ki, pandemiya bitməyib, ona görə də koronavirus mənzərəsinin bu şəkildə dünyada davam biləməsi əslində məntiqi baxımdan gözlənilir. Meymun çiçəyi xəstəliyi də sürətlə yayılmağa davam eləyir. 2 həftə ərzində Avropada meymun çiçəyinə yoluxma 3 dəfə artıb. Bunu nəzərə alaraq Ümumdünya Səhiyyə Təşkilatı Avropa ölkələrini vəziyyətə təcili müdaxilə eləməyə çağırıb. Bildirilib ki, region ölkələri qarşıdakı həftə və aylarda meymun çiçəyinin böyük bir coğrafi məkanda möhkəmlənməsinin qarşısını almaq üçün səylərini artırmalıdırlar. Cəmilə Hacızadə, ATV Səhər.